Birinci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan və Bakıda birinci şəhidlər xiyabanında naməlum şəhid kimi dəfn edilən Elman Cavadovun qalıqları Sumqayıta gətirilib. Qardaşım 1992-ci ildə həqiqi hərbi xidmətə çağırıldı. Doğulan həmin ilin iyulun 19-unda Ağdərənin Atək kəndində itkin düşdü 41 nəfər şəhidlə birlikdə. Çox vətənpərvər, çox qeyrətli, vətənini sevən bir oğlan idi. Anam, atam buna dözə bilmədilər. Gör, neçə il biz bu illəri gözlədik, ümidlə gözlədik ki, bəlkə gəldi, çıxdı. Amma gəlmədi. Buna da şükür eləyirik. Sevinirəm ki, heç olmasa bir ziyarət eləmək olan bir məzar yeri oldu. Qeyd edək ki, Elman Cavadov 1992-ci ildə Ağdərədə gedən döyüşlər zamanı itkin düşüb.